Merhametli ve rahmeden Allah'ın adıyla. Mən səsimi dinleyen her bir kəsi Zəfər Bayramı münasibətilə təbrik edirəm. Eyni zamanda bu Zəfər Bayramını, Zəfəri bizə yaşadan şəhid qardaşlarıma rəhmət diləyir. Qazilərimizə şəfaət diləyirəm. Mən bütün Azərbaycan ordusuna dua edirəm. Allahdan arz edirəm ki, Xudavəndi Kerim Allah bu zəfəri bizə yaşadan ali rəhbərimiz, uca qamətli, qeyrətli, şərəfli, ləyaqətli Fatih İlham Heydər oğlunu sağ və səlamət eləsin. Onu və ailəsini Allah səadət qismət eləsin. Allah təbrəki Teala İlham Heydər oğlunu bizə hədiyyə eləyən, bu müstəqil dövlətimizi, əminamanlığı bizə hədiyyə eləyən Azərbaycan dövlətinin yaradıcısı Heydər Əliyev cənablarının, ulu öndərin ruhunu şad eləsin. Mən əminəm ki, bu zəfər bayramları, bu qələbələr ulu öndərimizin ruhunu şad edir. Allah ona rəhmət etsin. Eyni zamanda səsimi dinləyən hər birinizə Allahdan can sağlığı arz edirəm. Allah təbrəkə təala dövlətimizə qudrət, ordumuza rəşadət, xalqımıza ruzi bərəkət qismət eləsin. Hər birinizi bir daha bir din xadimi olaraq təbrik edirəm. Deyirəm, mübarək olsun bu bayram. Bu zəfər bayramı qeyrət, şərəf, Ləyaqət bayramıdır. Allah təbrəkə təala o günü bizə qismət etsin ki, vətənimizin işğalda qalan başqa əraziləri də Zəngəzurumuz, Göyçəmiz azad edilsin. Allah təbrəkə təala Ermənistanı dərbədiyar eləsin, erməni ordusunu tarimar eləsin, erməni və onların tərəfdarlarını zəlil eləsin, Vətənimin, millətimin, xalqımın, dövlətimin, düşmənlərin zəlil eləsin. Allah-u Təbrək Teala vətənə, millətə, dövlətə xidmət göstərən, şəhidlərə hürmətlə yanaşıb ruhlarına dua eləyən, ruhlarını yad eləyən, qazilərimizə cani dildən baxan, dövlət rəhbərimə sadiq olan hər bir kəsi hifz eləsin. Allah dövlət düşmənlərini xar eləsin, millət düşmənlərini xar eləsin. Milli birliyimizi xor görənlər, dövlətçiliyimizi xor görənləri Allah özü cəzasına çatdırsın. Allahdan arz edirəm, hər bir Azərbaycan vətəndaşının, hər bir Azərbaycanlının ailəsinə saadət qismət eləsin. Bu bayram hamı üçün şərli olsun. Cəmiyyən bayramınız mübarək olsun. Qalib Azərbaycanımın, Azərbaycan xalqımın bayramı mübarək olsun. Allah bizləri daim qalibiyyətlərə yetirsin. Allah daim bizləri qələbələrlə sevindirsin. Allah təbrəkə təala dağlarda vətən keşiyi çəkən əsgərlərimizi hifz eləsin. Asayişimizi qoruyanları hifz eləsin. Təhlükəsizliyimizə xidmət göstərənləri hifz eləsin. Dövlətimizə xidmət göstərənləri hifz eləsin, vətəndaşımıza diqqət göstərənləri hifz eləsin, vətənimizə, millətimizə, dövlət başımıza sadiq olan hər bir kəsi Allah-u Teala qorusun. Əssəlamu əleykum və rəhmətullahi və bərəkatuhu.